Aprelin 17-sinə keçən gecə Suriya yenidən zərbə səsləri ilə çalxalanıb. Dialog TV Sana agentliyinə istinadən məlumat verir ki, Suriyanın Humus əyalətində yerləşən Şayrat aviabazası və Dəməşqdən 50 km məsafədə yerləşən Dümeyr aviabazasına raket zərbələri indirilib. Məlumata görə Suriya hava mühafizə sistemləri atılan 9 raketdən 6-sını zərərsizləşdirib. Digər 3 raket isə Dümeyrə indirilən Ərəfədə məhv edilib. Ərəb mediasının yaydığı məlumata görə zərbələr İsrail hərbi hava qüvvələrinə məxsus təyyarələrdən endirilib. İsrail ordusunun mətbuat xidməti bu məlumatı təkzib edib. Gülnar Ələmdar qızı, Dialog TV.